musiqi İkinci Qarabağ müharibəsində qəhrəmancasına şəhid olmuş Seymur Qocayevə ərmağan edilir. Seymur millətindən, xalqından ötürü canını verdi, verdi torpağa. Çəkdi bala dərdi, dərdi ilə Allah anana sınağa. Çəkdi bala dərdi, dərdi ilə Allah anana sınağa. Bürünüb al qərənfilə, yatdığın məzara şəhid Seymur. Başdaşın tək qara gəlib, sənin bəxt talihin şəhid Seymur. Bürünüb al qərənfilə, yatdığın məzara şəhid Seymur. Başdaşın tək qara gəlib, sənin bəxt aleyhin şəhid Seymur. Sən düşmənin sinəsinə vurdun sağalmayan yara dağı. Azad etdin mənfurlardan doğma əziz Qarabağı. Azad etdin mənfurlardan doğma əziz Qarabağı. Bürünüb al qərənfilə, yatdığın məzara şəhid Seymur. Başdaşın tək qara gəlib, sənin bəxt aleyhin şəhid Seymur. Bürünüb al qərənfilə, yatdığın məzara şəhid Seymur. Başdaşın tək qara gəlib, sənin bəxt aleyhin şəhid Seymur. Anan üçün sən gedəndən qara saçlar oldu dəndən, gözləri dolub kədərdən, axtarır hər yerdə səni mənim şəhid balam, mənim Seymur balam. Salam, xoş gördük, hörmətli rayon rəhbərliyi, hörmətli Quba rayon icra hakimiyyətinin başçısı cənab Ziyəddin Əliyev, əziz şəhid valideynləri, qazilər, əziz mərasim iştirakçıları. Bugün biz 29 yanvar 2022-ci il tarixində Quba rayonunun Bağbanlı qəsəbəsində Şəhid Bulağı Xatirə Kompleksinin açılış mərasimində iştirak edirik. Bəli, 2020-ci ilin 27 sentyabrın ayında başlayan və 44 gün davam edən Vətən müharibəsində
Ali Başkomandanımız, Möhterem Prezidentimiz Cenab İlham Əliyevin rəhbərliyi altında Azərbaycan ordusu, Azərbaycan silahlı qüvvələri tarixi zəfər qazandı. 30 ilə qədər müddət ərzində düşmən işğalında qalan torpaqlarımız qüdrətli ordumuzun sayəsində işğaldan azad olundu. Bu zəfər tarixi Azərbaycan, müasir Azərbaycan tarixində həqiqətən qızıl hərflərlə yazılan bir tarixə çevrildi. Lakin bu qələbə, bu zəfər heç də asan əldə edilmədi. Azərbaycan əskəri, Azərbaycan döyüşçüləri qüdrətlə, hünərlə, igidliklə, qəhrəmanlıqla vuruşdular. Canlarından keçdilər, lakin düşmənə baş əymədilər, torpaqlarımızı zəfərlə azad etdilər. O cümlədən Quba rayonundan olan igid qəhrəman oğullarımız, bax bu hazırda mərasimdə iştirak etdiyimiz Bağbanlı qəsəbəsindən olan igid evladlarımız da döyüş zonasında, cəfə bölgəsində düşmənlə üz-üzə durdular, canlarından keçib şəhid oldular və əsil qəhrəmanlıq hünər nümayiş etdirdilər. Gəlin ilk növbədə müstəqil və müasir Azərbaycan Respublikasının qurucusu və memarı Ulu Öndər Heydər Əliyevin, eləcə də Respublikamızın ərazi bütövlüyü uğrunda canından keçən bütün şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutla yad edək. Hörmətli rayonumuzun sakinləri, əziz şəhid ailələri, şəhidlərimizin valideynləri, biz sizinlə artıq ənənə halını alıb ki, rayonumuzun bütün qəsəbələrində, demək olar ki, hansı kəndlərimizdə, qəsəbələrimizdə və şəhərimizdən olan şəhidlərimizin əziz xatirəsini əbədiləşdirmək üçün deyildiyi kimi mütəmadi olaraq tədbirlər keçiririk. Mütəmadi olaraq onların adının əbədiləşdirilməsinin bir hissəsini şəhərimizin, o cümlədən kəndlərimizdə onların adına küçələrin əbədiləşdirilməsi və bugün toplaşdığımız növbəti Şəhid Bulağı xatirə kompleksinin tikintisinin törəninə toplaşmışıq. Biz hamımız həmişə indi, yəni bir tədbir xatirinə yox, bunu Allah şükür rayonumuzun sakinləri hamı bilir ki, bizim şəhid ailələrinə münasibətimiz çox yüksək səviyyədədir. İmkanım daxilində, mənim hüquqlarım, mənim vəzifəmin tələb etdiyi imkanlar daxilində bütün olanları biz təşkil edirik. Öz adımdan, rayon icra hakimiyyətinin bütün kollektivi adından bütün şəhidlərimizə, Azərbaycanın bütün bölgələrindən olan şəhidlərimizə, o cümlədən rayonumuzdan olan şəhidlərə, Azərbaycan xalqının qarşısına bir müzəffər xalq sözünü yazdırdılar. Öz qanlarınla, canlarınla. Ziyaddin müəllim, sizə təşəkkür edirəm. Bizləri tək qoymadınız. Bugün mənim üçün çox ağır gündür. Həm Seymuri mövlududur, həm də bulaq açılışıdır. 4 dənə şəhidi, nə atası var, nə anası. Həm atasıyam, həm anası. Allah şəhidlərimizə rəhmət eləsin. Bu bulağın açılışında, tikib ərsiyə gəlməsində, İcra nümayəndələrə çox sağ olun, təşəkkür edirəm. Başda Vahid müəllim olmaqla, kənd cəmaatına, hamısına təşəkkür edirəm. Çox sağ olsunlar. Kimini əziyyəti çəkib burada, Allah razı olsun. Allah şəhid analarına səbir versin. Bizi qəhrəmanlarımız, bizi başımızın ucasıdır.
bugünkü gündə biz nəfəs alırıqsa, bizim balalarımız yaşayırsa, qəhrəmanlar sayəsində yaşayırıq, nəfəs alırıq. Bugünkü gündə mən ayaq üstə dururamsa, mənim qəhrəman oğulları, qəhrəman analarının sayəsində biz bir-birimizə təsəlli, bir-birimizə dayaq olduq bugünkü günə qədər. Bir-birimizi tək qoymadıq. Allah hamısına səbir versin. Allah ordumuzu qorusu, Allah qazilərimizə can sağlığı versin, şəhidlərimizə Allah rəhmət eləsin, bundan sonra heç bir ananın gözü yaşlı olmasın. Bir daha şəhid sorağı eşitməyik, axırıncı şəhidlər olsun. Allah hamısına səbir versin, çox sağ olun. Çox sağ olun ki, mənə söz verdiniz bu üçün. Bütün şəhid valideynlərin, şəhid analarının qabağında bir şəhid bibisi onlara baş əyirəm. Hamıza səbir diləyirəm. Mən də nizamı mənim ağızdadım. Dünyanın əziz ləzzəti olan nizamı bitirmişəm. Mən nizamı ilə çox fəxr eləyirəm. Nizamı bizim baş tacımızdır. Nizamidən danışmaq çox danışarım, saatlarla danışarım. Ancaq bir səhhətim yol vermir. Hamınıza çox sağ olun deyirəm. Nizami kimi oğullar sayəsində biz bugün burada dayanmışıq. Prezidentimizə də, icramıza da, icra nümayəndələrimizə də hamısına çox sağ olun deyirəm. Təşəkkür edirik minnətdarlıq bildirirəm. Mən də bütün şəhid valideynlərinin qarşısında baş əyirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə də can sağlığı və cəbhədə olan oğlanlarımıza da Allah can sağlığı versin ki, bu gündə o ordunu cənab prezidentimizin gücü, qüvvəsi sahəsində bugün biz burada asudə bu tədbirlərimizi keçirə bilmirik. Cənab başçımız Ziyaddin müəllimə, Allah sizin də canınızı sağ eləsin ki, bütün bu şəhid valideynlərinə, qazi ailələrinə tez-tez görüşürsünüz. Heç bir, mən İndi neçə ildir fikir verirəm, görürəm ki, heç bir qazi ailəsin, heç bir şahid ailəsin nətəti gözlətmirsiniz ki, nəsə olsun. Həmişə gəlib onların qolluğunda dursun, bütün şahid valideynlərinə maraqlanırsın. Bütün burada bu bulağın açılışında zəhmətləri olan, bütün insanlara, bütün burada təşəbbüsü olan bütün təşkilatlara öz minnətdarımı bildirirəm. Cənab başçı, çox sağ olun. Mən bütün şahid valideynlərinə, yenə də qazilərimizin qarşısında baş eyirəm. Allah Teala bundan sonra heç bir ailəyə şəhid dərdi göstərməsin. Çox sağ olun. Təşəkkür edirik. Həqiqətən, ağsaqqalların, ağbirçəklərin xüsusi rolu olub. Bugünkü mərasimdə kənd ağbirçəyi Qələmzar Abdullova'ya söz veririk. Buyurun. Bugünkü gündə mənim balalarım, Allah hamımıza can sağlığı versin. Allah bir daha belə müsibət heç bizim Azərbaycan xalqımıza göstərməsin. Bizim millət çox gözəl millətdir. Biz yadı yalanı gətirdik, özümüzə qənim elədik. Allah helə düşmənlərimizin üzünü qara eləsin. Allah tələ bizim şəhidlərimizə rəhmət eləsin. Qazılarımıza Allah can sağlığı versin. Allah tələ bizim bu gözəl xalqımızı həmişə bayrağını uca eləsin. Ucalara qalsın. Adımız, şanımız, şöhrətimiz həmişə belə uca olsun. Allah daha bir də bizə müharibə, belə müsibət, şəhid göstərməsin. Biz bu hərəkəti elədik. 30 il bizim torpaqlarımız yağı əlində, yağı tapdağında qalıb. Biz həmişə, mən şəxsən ora-bura gidəndə, mən Rusiyaya gidəndə, onların yanında üzüm qarı idi. Əvvəldən də bizim igidlərimiz olur, xanımız, ağamız olur. Biz həmişə irəli gidmişik. Allah üzüm qarı eləsin düşmənləri. Bizi şirin dillə aldatıb başımızı kəsdi, bizə çox zülüm elədi. Allah daha bir daha göstərməsin. Bizim qazılarımıza Allah can sağlığı versin. Allah onların canına dəyməsin daha bundan sonra. Allah Allah irəli salsın. İrəli gidənlərdən olsun. Yaşasın Azərbaycan xalqı. Yaşasın Azərbaycan. Yaşasın bizim prezidentimiz. Allah hamımıza kömək olsun. Allah hamımızı qorusun. Bizim bütün başda oturanlarımıza Allah kömək olsun. Sağ olun. Quba məktəblərində həqiqətən bizim vətənpərvər
igid evladlarımız yetişməkdədir. Müqəddəs peşə sahibləri olan müəllimlər adından çıxış etmək üçün Bağbanlı qəsəbə məktəbinin direktoru Fidan xanım Nəbizadəyə söz veririk. Hörmətli başçı, şəhid ailə üzvləri və tədbir iştirakçıları, hər birinizi salamlayıram. Şəhid olan hər bir igid qəlbimizdə xatirələrdə hər zaman yaşayacaqdır. Cənab Prezidentimiz, Ali Baş Komandanımız İlham Əliyevin Azərbaycan ərazisinin bütövlüyü və işğaldan azad olunmaq üçün, torpaqlarımızı əldə etmək üçün ordumuz sayəsində birləşərək şəhidlərimiz, əskərlərimiz, qazilərimizin gücü sayəsində torpaqlarımızı azad etdilər və bu qələbə sevincini bizə yaşatdılar. Qələbə sevincini bizə yaşatdıqlarına görə onların qarşısında, valideynlərinin qarşısında baş əyirik və Ali Baş Komandanımız başda olmaqla hər birinə öz minnətdarlığımızı bildiririk. Onların xatirəsi hər zaman əbədi yaşayacaqdır. Bugün bu açıq şəhidlərin bulağının açılışının olmağı da buna bariz nümunəsidir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə şəfa diləyirəm. Sağ olun. 44 günlük vətən müharibəsində həqiqətən vətən oğulları böyük bir qəhrəmanlıq, şücaət əks etdirdilər. Qubadan olan döyüşçülərimiz də öz igidlikləri ilə, öz qəhrəmanlıqları ilə yeni bir tarix yazdılar. Belə igid qəhrəmanlardan biri də Azərbaycan Vətən Müharibəsi qəhrəmanı şəhid Mehrab Niftəliyev oldu. Onun haqqında artıq bu günlərdə böyük əfsanələr, onun böyük qəhrəmanlığı haqqında əfsanələr, müxtəlif fikirlər söylənilir və hər kəsdə böyük fəxalət hissi ucalır. Söz verilir şəhid qəhrəman Mehrab Niftəliyevin valideyni, atası, hörmətli Zöhrab müəllimə. Mən ən birinci cəmaatımızı salamlayıram, xalqımızı salamlayıram, icra nümayəndəliyini salamlayıram, başda Ziyəddin müəllim olmaqla. Əzizlərim, bəli, mənə çox zənglər gəlir, xaricdənmi, daxildənmi, bütün rayonlardan. Mehrab haqqında bu iki dənə kino sənədli film veriləndən sonra kimi məni təbrik edir, kimi mənə təsəlli verir. Mən bu cəmaatımıza, xalqımıza ona görə təbrik edirəm, onlara minnətdarlığımı bildirirəm ki, bax, budur bizim birliyimiz, budur bizim suverenliyimiz, budur bizim prezidentimizə dəstək olmağımız. Heç bir fitvalara uymayın, heç vaxt. Bizim gözəl siyasətimiz var, bizim gözəl başçılarımız var. Bunu hər bir kəs bilsin. Şəhid Seymurun döyüş yoldaşı və qazi Sənan Əhmədov iştirak edir və ona söz vermək üçün dəvət edirik. Hər birinizi salam deyirəm. İlk öncə bütün şəhid valideynlərin qarşısında baş əyirəm. Yəni, diş durun. Mən Sevunla bir yerdə həm iş yollaşıyıq, həm döyüş yollaşıyıq. Yəni, çox danışmaq olar, yəni mən qısa danışacağım. Çox igidli, hər bir şəhidimiz kimi Seymur da çox vətənpərvər idi. Yəni, çox məğrurlar. Seymur bir dəfə soruşdum, dedi, yəni, anamız ağlayar, yəni, qorxuruq biz. Ölməkdən qorxmuruq. Təbii ki, ölməyib yaşayacaq bütün şəhidlərimiz qəlbimizdə. Allah nə deyim, Allah ordumuzu qorusun. Vətənimizi, xalqımızı, Ali Baş Komandamızı. Yəni, müzəffər Azərbaycan xalqıdır bugün. Və müzəffər Azərbaycan xalqının müzəffər Ali Baş Komandanı var. Bizi aparan bir rəhbər var. Allah köməkimizi, Allah bütün şəhidlərimizə rəhmət eləsin. İgid tək döyüşlü düşmənə qarşı, İkinci Qarabağ müharibəsi, qisməti olmadı istiqlal marşı. Neçə rayonları, qəsəbələri azad eylədilər böyük hünərlə. Zəfərə az qalmış Şuşa ətrafı vuruldu bir neçə igidlə, nərlə. Canından can gedən Nəsmiyə ana. Bilirəm, Seymuru əvəz etməz heç kəs. Ruhunu incitmə göz yaşlarınla. Çalış təmkinli ol, ağlamağı kəs. Vətənin sevgisi imandan gələr. Şəhadət zirvəsin fəth edən bilər. Cənnət məkanına yalnız Allahın ən sevdiyi bəndə yüksələ bilər. Bütün Azərbaycan fəxr etsin. Qəhrəman oğullar doğulub burada. Rövşən.
burada. Şeref ve liyaqət bəxş edir yurda. Oğlum, ayaq saxla, biraz asta gəz. Burada şəhid adlı bir oğul yatır. Həyata doymamış, dünya gəzməmiş. Arzusu qəlbində bir igid yatır. Oğlum, ayaq saxla, biraz asta gəz. Burada şəhid adlı bir oğul yatır. Toyda oynamamış, körpə görməmiş. Leylisi qəlbində bir məcnun yatır. Oğlum, ayaq saxla, biraz asta gəz. Burada şəhid adlı bir oğul yatır. Toyda oynamamış, körpə görməmiş. Həsrəti qəlbində bir ata yatır. Oğlum, ayaq saxla, biraz asta gəz. Səni tanımamış, məni görməmiş. Bizim üçün ölən bir igid yatır. Qorxu bilməmiş, soyuq düşünməmiş. Vətən üçün ölən qəhrəman yatır. Bu dünyanın dərdləri sanki bizə törədir. Birindən qurtulmamış, başqasını törədir. Sülhdən dəm vuranların cəllad çıxır çoxusu. Bütün qəsbkarların ağzında qan qoxusu. Qara itlər qorunur, ağ atlar izlənirkən. Qartalları vururlar, bayquşlar gizlənirkən. Yurdun aşiqlərini seçib dəndən vurdular. Gözlərindən qorxanlar, ürəyindən vurdular. Rahat uyu, şəhidim. Yollara həsrət həsrət. Dikiləndə gözlərim. Rüyanın boğazında keçməyəndə sözlərim. Başlayarkən vətən çağırdı, hava qara buludu, yağış yağırdı. Aynənlə vədalaşıb gətmək ağırdır, getdi vətən uğrunda iki şəhidlər. Geç ölüb baxanda atamı gördüm, arxam gövsü atan anamı gördüm. Yatarkən yuxumda balamı gördüm, görmədəsin iki şəhidlər. Düşməni məhv edib torpaq alanlar, oldu torpaqla canılmayanlar. Günlərlə pusquda susuz qalanlar, yaraq pusqunu məhv etdi şəhidlər. Torpa həsrətindən çoxu qazaldı, düşməni məhv edib Qarabağı aldı. Şəhidi iki zirbəsinə onlar caldı, ucaldı zirbəyə iki şəhidlər. Məni elə ordu göstər ki, 30 illik yolu 44 günə qət etmiş olsun. Mənə elə bir oğul göstər ki, vətənin boynuna bükülmüş kəfəni öz boynuna toxunmuş olsun. Mənə əskər göstər, düşmənə dağ çəkə-çəkə, tufanın başı dumanlı dağlarına dırmasın. Mənə ona göstər, oğul mənim yox, sənin vətən desin. Mənə xalq göstər, bir anda yumruğa dönüb, düşmənin başına insin. Mənə şəhid göstər, dostlarını qorumaq üçün cismini qumbara üstünə atsın. Mənə komandan göstər, düşmənin dərsini, Qarabağın təyinatını versin. Mənə ordu göstər, elə bir ordu ki, adını Azərbaycan ordusu desinlər. Yaşa müzəffər ordu, yaşa ki, Azərbaycan yaşasın. İzin ver gözünün yaşını silim, bir daha ağlama şəhid anası. Tökmə yanağına göz yaşlarını, qəlbimi dağlama şəhid anası. Şəhidlər məsumdur, nurdur, ziynətdir, susmayan vicdandır, coşan qeyrətdir. Axı şəhidlərin yeri cənnətdir, ona yaz saxlama şəhid anası. Sevginin şəhidin yaşına bağla, ümidinin kəbəndi daşına bağla. Üçrəyli bayrağı başına bağla, sən qara bağlama şəhid anası. Şəhid məzarları pirdi, ocaqdı, vətən torpağında yanan çıraqdı. Şəhidlər ölməyib, dirildi, sağdı, ağlama, ağlama şəhid anası. Gəlib deyir yurduma bahar deyirlər, mən isə
olmuşam. Bu qədər qəlbimi dağlama ana. Məndən uruzunə həsrət qalmışam. Sil gözünün yaşını, ağlama ana. Mən körməmişəm, şəhid olmuşam. Biz şehitlerimizle gurur ve hep hissi geçiririz. Hanım kabağa girer, bir de gözlük, hanım bir de gözlük. Bir de Allah çıkıyor. Thank you.